Gəncədə keçirilən Ədəbiyyat Bilicilərin müsabiqəsinə şəhərin 46 orta məktəbindən 156 şagird qatılıb. 8-11-ci sinif şagirdləri onlara verilən saat yarım vaxt ərzində Azərbaycan, eləcə də dünya ədəbiyyatından istədikləri şair və yazıçının həyatından, yaradıcılığından bir əsəri öz fikirləri ilə yazılı şəkildə ifadə ediblər. Şagirdlərin imkanları isə Şəhər Təhsil İdarəsi tərəfindən yaradılan xüsusi komissiya tərəfindən yoxlanılacaq. Təhsil Nazirliyi tərəfindən müsabiqənin keçirilməsinə məqsəd şagirdlərin ədəbiyyata marağını artırmaq, həmçinin yeniyetmələri mütaliəyə cəlb eləməkdir. Azərbaycanın görkəmli yazıçısı Cəfər Cabbarlının Dilarə əsərinə müraciət etdim. Bu əsərdə kiçik qız Dilarənin və onun atası Bəşirin çəkdiyi çətinliklərlə onu qızının məktəbə yola saldığını yazdım. Çox böyük maraqla yazdım. Dünya ədəbiyyatına müraciət etdim. Daniel Defoe'nun Robinson Crusoe əsərindən məlumat verəcəyəm. Bu mərhələdə qalib gələn şagirdlərimiz Gəncə Şəhər Təhsil İdarəsinin resurs mərkəzində müsahibə mərhələsindən keçiriləcəkdir. Və müsahibə mərhələsində qalib olan şagirdlərimiz Respublika mərhələsinə qalib kimi orada iştirak edəcəklər. Ötən dərs ilində də Ədəbiyyat Bilicilərinin fən müsabiqəsi keçirilmişdir. Bu müsabiqəyə də şagirdlərimiz qatılmışdır. Ən böyük nailiyyət əldə etmişik ki, Respublika mərhələsində 3 nəfər şagirdimiz iştirak etmişdir. Onlardan ikisi qalib adını qazanmışdır.